aman ay, aman aman, bekam ema, bekam ema. Eksen kara saçlara, kara kaşlara, kara gözlere, kara hallara. Eksen kara saçlara, kara kaşlara, kara gözlere, kara hallara. Mecnun kimi yar beni saldı çöllere, saldı dillere, yaman hallara, yaman hallara, yaman hallara. Mecnun kimi yar beni saldı çöllere, saldı dillere, yaman hallara, yaman hallara, yaman hallara. Aziz tamaşaçılar, bu ifa etdiyim əsər bizim dahi bəstəkarımız Üzeyir Hacıbəylinin Koroğlu operasından Xanəndə Qızın obrazı idi. Niyə mən məhz bu əsəri oxudum indi? Ona görə ki, mənim operada ilk tamaşam Koroğlu operasından məhz Xanəndə Qızın obrazı olub. Bu obrazı mən çox sevirəm və biz indi Üzeyir Hacıbəylinin ev muzeyindəyik və mənim çox böyük bir xatirələrim var bu muzeyinə. Mən bu gözəl ev muzeyinə, Üzeyir Hacıbəylinin ev muzeyinə təşəkkürümü bildirəm ki, bu gözəl rayalda ifa etdim, dahi bizim bəstəkarımızın rayalında ifa etdim.